Navimax sevdikləriniz daim yanınızda. Sərxoş vəziyyətdə sükan arxasına əyləşməyin qadağan olunduğunu hər birimiz bilirik. Spirtli içki qəbul etdikdən sonra ayıq sürücü xidmətinə müraciət edən məsuliyyətli sürücülər az deyil. Lakin bəzi hallarda ayıq sürücü avtomobil sahibinə problem yaradır. Belə ki, bəzi ayıq sürücülərin özləri sərxoş vəziyyətdə olur, yaxud sürücülü vəsiqəsi olmadan xidmət göstərirlər. Dövlət Yol Polisi əməkdaşı ayıq sürücünün idarə etdiyi avtomobili saxladıqda və qeyd etdiyimiz problemlər aşkarladıqda nə baş verir? Avtosferaza müraciət edən sürücü analoji problemlə üzləşib. Onun avtomobilini idarə edən ayıq sürücünün sürücülük hüququ məhdudlaşdırılıb. Nəticədə protokol tərtib olunub və maşın duracağı yerləşdirilib. Lakin problemin böyüyü avtomobilin sahibi üçün yaranıb. Hazırda vətəndaş ayıq sürücünün səhvinə görə öz avtomobilini istifadə edə bilmir. Bəs belə hallarda sürücülər nə etməlidirlər? Məsələ ilə bağlı Avtosferaza açıqlama verən hüquqşünas Ərşad Hüseynov bildirib ki, ayıq sürücü xidmətindən istifadə edən şəxslər belə problem yaşamamaq üçün diqqətli olmalıdırlar. Hüquqşünas ayıq sürücünün sürücülük hüququ məhdudlaşdırıldığını və vəsiqəni təhvil vermədiyi hallarda xidmətdən istifadə edən şəxsin nələr etməli olduğuna da aydınlıq gətirib. Möhtəbə etibarlı ayıq sürücü xidmətlərindən istifadə eləməlidirlər. Məsələn, yaxşı olar ki, elə şirkətlər var, onlardan istifadə eləsinlər. Ayıq sürücü seçiminə diqqətli olmalıdırlər. İkincisi, lap şirkətdir və yaxud da indi fərdi qaydada və yaxud da kiməsə elə bir soruşdu şifahi şəkildə, ona gətirdilər ki, bu ayıq sürücüdür. Belə olanda, utanmadan, çəkinmədən, heç bir problem yoxdur. Deyir ki, vəsiqəni təqdim elə zəhmət olmasa, bilim ki, sürücüsən yoxsa yox. Özü alıb, fikir gəlsə, etibarlıq tarixində o daxil olmaqla vəsiqəyə baxmalıdır. Belə halda, əgər tez, məsələn, lap qısa müddətdə, tutaq ki, məsələn, deyirlər ki, bir elə buradadır da, bu dəqiqə bir çağırıram, iki dəqiqə birdən başqa bir sürücü gəlir, mənim maşınımı aparam. Nəzər cəhətdən polis buna imkan yarada bilər. Amma iki dəqiqə, üç dəqiqə, beş dəqiqədə, yəni o, həmin o sürücünün haqq hesabını, yəni o qayda pozmuşsunu sənədləşdirənə qədər bunu eləmək mümkün olmazsa, maşın gedəcək cərim meydançasına. Cərim meydançasında da elə əmin avtomobilin sahibi elə istəsə sürücülük hüququ olan birinə zəng vurur ki, gəl mənim maşını götür, çıxış gedək ki, maşın təhvil verilməlidir dərhal. Yox, əgər bunu istəmirsə, çıxır gedir evinə, səhər ayılandan sonra gəlir öz maşını götürür, çıxır gedir. Hüquqşünas bildirib ki, qeyd olunan hallarda avtomobil dərhal sahibinə təhvil verilməlidir. Avtosferaz. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.